krizis hallarında idare etme mərkəzi deyilən bir yeni binanın inşasına başlamalıyıq. Yəqin ki, o 2010-cu ilin ortalarına bitər. Onun rolu, funksiyası deməli, həm fövqəladə halların, baş vermiş fövqəladə halların idarə olunması və digər strukturlara yardım məqsədinə, yəni təhlükəsizlik baxımından ərazilərin sel zonalarında, zəlzələ zonalarında, sürüşmə zonalarında olub olmadıqlarını müəyyən edib, həmin digər iş görəcək adamlara təkliflərini göstərmək.